Ermənistanın axtarış qruplarına işğaldan azad olunmuş torpaqlarda meyit axtarışına icazə verilib. Ermənistan mediası xəbər verir ki, sonuncu dəfə belə axtarışlar fevralın 15-də aparılmışdı. 4 axtarış qrupunun Xocavənd rayonu, həmçinin Füzuli və Cəbrayıl rayonları istiqamətlərində axtarışlar apardığı məlum olub. Qeyd edək ki, bir müddət əvvəl Azərbaycan tərəfi ermənilərin meyitlərini axtarılmasına qadağa qoymuşdu. Səbəb kimi isə qarşı tərəfin minalanmış sahələrin xəritəsini verməməsi, eləcə də 1-ci Qarabağ savaşı zamanı itkin və əsir düşmüş azərbaycanlılar haqqında məlumat deməməsi göstərilmişdi. Onu da əlavə edək ki, Ermənistan axtarış qrupları indiyə kimi Qarabağ ərazisindən 1485 cəsəd tapıb.